Hadise yerindeyi bir baş efilerimiz devam ettiriyor. Hazırda Fevkalade Hallar Nazirliğinin emektaşları tarafından orada dağıntılar altında kalan insanlara insanlar tapılıp ve emektaşlar hemen o insanlar dağıntılar altından çıkardılar. Hele ki bizde məlumat yoktu, hemen insanlar sağdılar yoksa hayatlarını itiribler. Ama gördüğünüz gibi emektaşlar oranı dövriye alıblar ve hemen o insanları dağıntıların altından çıkarmak için xüsusi əməliyyatlarını aparırlar. Bir daha qeyd edim ki, həmin bu ərazidə qaz sızması nəticəsində böyük bir partlayış baş verib və partlayış nəticəsində iki ev dağılıb və partlayışın təsiri ilə yanlarındakı binalarda da şüşələr qırılaraq yerə tökülüb və hazırda da biz sizə göstəririk əməkdaşlar tərəfindən partlayan evin altından kimlərəsə tapılıb, kimlərəsə rast gəlinib. İlkin məlumata görə bir ana və bir balası bildirilir. Çünki biz çəkilişdən öncə həmin o ananın və balanın yaxını ilə də söhbət eləmişdik və o bizə bildirmişdi ki, onlardan xəbər yoxdur partlayış baş verən andan bəri. Və indi həmin o insanları xüsusi riskli əməliyyat qrupu dağıntılar altından çıxarmağa çalışırlar. Bir daha xatırladım ki, son məlumata görə hələ ki dağıntılar altından 6 nəfər çıxarılıb və onların 6-sı da sağdır. Onlar radiyat üzrə təhvil veriliblər və dağıntılar altında qalan digər şəxslərin də çıxarılması ilə bağlı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən xüsusi əməliyyat davam etdirilir və bir daha da bildirmək istəyirəm ki, son məlumata görə kifayət qədər güman edilir ki, dağıntılar altında anası və balası, ana və qızı qalıb və onların izinə çatmaq üçün, onların izinə tapmaq üçün xüsusi təlim görmüş itlər də Fövqəladə Hallar Nazirliyi tərəfindən bura cəlb olunub və orada da görüntülərdən də gördüyünüz kimi hansısa bir izə rast gəlinib və əməkdaşlar həmin ərazidədirlər və dağıntılar altında qalan İnsanları oradan çıxartmağa çalışırlar. Bəli, təəssüf ki, dağıntılar altından çıxarılan bir nəfərin
cansız bedenle rast gelindi ve Fövkalade Hallar Nazirliği'nin emektaşları tarafından hemen şahs razı yerinden adiyat üzere tefli verilmeye için uzaklaştırılır ve diğer şahsların da tapılması için emektaşlar tarafından xüsusi ameliyatlar devam ettirilir Fövkalade Hallar Nazirliği'nin emektaşları tarafından. Ve orada bizim təhlükəsizliyimiz baxımından əməkdaşlar bizi əraziyə yaxın bırakmırlar. Onun için biz sizə hadisəni hadisə yerindən biraz uzaqdan göstəririk.